Müğənninin Azərənənin Salayeva sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, sənət yoldaşları bir neçə gün əvvəl dünyasını dəyişən əməkdar artist Baloğlan Əşrəfovun məzarını ziyaret ediblər. Meyxanacı Samirə Nazənin Salayeva, əməkdar artist Ruhəngiz Allahverdiyeva və s. tanınmışlar ziyaretə gediblər. Məzar üstündən video paylaşan Nazənin izləyicilərin marağına səbəb olub. Amma onların əksəriyyətinin makyajlı olması izləyicilərin diqqətini yaymayaraq tənqidə tuş gəlib. Belə ki, izləyicilərdən biri Allah rəhmət eləsin dahi sənətkarımıza, amma bir şeyi anlamadım, başa düşmədim, makyaj çəkib yasa gedirlər, çox ayıb sözlərini yazıb.